Doymuş 2 atomlu spirtin 0,2 molu artıqlaması ilə götürülmüş natrum ilə reaksiyaya girərək 24 qram natrum alkoqolyat əmələ gətirirsə, bu spirt molekulunda neçə karbon atomu var? Əvvəlcə gəlin xatırlayaq. Bir atomlu spirtlərin formulu CnH2n üstəgəl 1OH. 2 atomlu spirtlərin formulu CnH2n-OH2. 3 atomlu spirtlərin formulu CnH2n-1OH3 dəfə. Deməli, bizə lazımdır buradan 2 atomlu spirtin 0,2 mol artıqlaması ilə götürülmüş natrumla reaksiyası. CnH2n deməli O2H2 açaq bunu belə. Mötərizəni açırıq. Üzərinə natrum gələndə alırıq buradan natrum alkoqolyat. CnH2n O2 natrum 2 üstəgəl H2. Yəni biz burada hidrogen atomunu natrumdan əvəz etdik. Yəni burada belə də yaza bilərdik. CnH2n mötərizənin içində O natrum 2 dəfə üstəgəl H2 həmin şeydir. Sadəcə mən mötərizəni açdım. Və burada əmsallaşdırmada yalnız natrumun qabağına 2 düşür. Hər 1 mol götürdükcə 2 atomlu spirti elə 1 mol da hidrogen qazı çıxır. Amma biz bunu 1 atomlu spirtdə etsəydik, 1 mol götürsək 1 atomlu spirti 0,5 mol hidrogen qazı çıxacaqdı. 3 atomlunu götürəndə 1 mol götürsək 3 atomlu spirti natrumla reaksiyasından 1,5 mol hidrogen qazı çıxacaqdı. 2 atomlu spirtdə 1-in 1-ə nisbətdə alınır. Yəni 1 mol 2 atomlu spirtin reaksiyaya girir natrumdan və 1 mol hidrogen qazı çıxır. Amma biz 2 atomlu spirtin deməli şərtdə veribdir. Şərtdə verildiyinə görə 0,2 mol verib. 0,2 molundan natrumla reaksiyaya girərək 24 qram alkoqolyat alındığını bilirik. Və sonda 1 molundan nə qədər alkoqolyat alınacaq? X bərabərdir 24 böl 0,2. Bu da eləyir 120. 120 qram bunun nisbi molekul kütləsi, molyar kütləsi olacaq. Və molyar kütləni CnH2nO2 natrum 2-nin molyar kütləsini 120-yə bərabər edəcəyik. 14n üstəgəl 32 üstəgəl 46. Bu da bərabərdir 120-yə. 14n üstəgəl 78 bərabərdir 120-yə. 14n bərabərdir 42, n də bərabərdir 3. Deməli, bu 3 dənə karbon olan 2 atomlu spirtdir və bu spirtin molekulunda neçə karbon atomu var? 3 dənə.